أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم. Salam, əziz və dəyərli Quran tələbələri. Biz sizinlə hərəkələr haqqında keçdik. İndi isə hərəkələrə aid tapşırıqlara baxaq. Və burada hərəkələr qarışıq formada yazılmışdır. Biz bilirik ki, əlifin üzərində olan hərəkələr hərəkənin öz səsini verir. Yəni, əlif oxunmur və üzərində olan hərəkə öz səsini verir. Məsələn, əlifin üzərində fəthə olarsa, bu zaman ə kimi oxunur. Aşağısında i kəsrəsi olarsa, i kimi oxunur. Məsəl, ə, i, u, b, bi, bu, t, ti, tu, f, fi, su, g, ci, gu, h, hi, hu, x, xi, xu, d, di, du, z, zi, zu, r, ri, ru, z, zi, zu, s, si, su, ş, şi, şu, so, si, su, so, si, su qalınlığı gözləməliyik.